Səhifə izləyiciləri tərəfindən ən çox soruşulan suallardan Premium Kitab Xülasələri Klubunuz nədir, Orxan müəllim? Bu suala qısa cavab vermək istəyirəm. Biznes, kariyera, psixologiya, şəxsi inkişaf və digər mövzularda dünyada ən çox satılmış kitabları oxuyaraq dinləyicilər və klub üzvləri ilə detallı şəkildə paylaşıram. Xülasə dedikdə, mən hər bir kitabı götürərək onları təfsilatlı şəkildə oxuyuram, hər bir barədə slaydlar tərtib edirəm, həmçinin də oxuduğum kitabın 15 səhifəli Azərbaycan dilində PDF-ini də hazırlayıram və həftədə bir dəfə olmaq şərti ilə 3 saat ərzində Zoom platformasında video ilə geniş şəkildə izah edirəm. Qeyd edim ki, bəzən soruşurlar ki, bəs canlı şəkildə iştirak edə bilmədiyimiz halda o görüşlər necə olacaq? Narahat olmağa ehtiyac yoxdur, çünki bütün görüşlər save edilir, yəni yadda saxlanılır və sonradan təkrar baxmaq üçün sizə göndərilir. Bu 3 kitab xülasəsindən əlavə də, hər ay olmasa da, əksər aylarda bonus olaraq bir təlim də klub iştirakçılarına təklif edirəm. Ümid edirəm ki, qısa da olsa klubum haqqında məlumat əldə etdiniz, daha detallı isə direktə yazaraq məlumat əldə edə bilərsiniz. Hər birinizi Premium Kitab Xülasələri Klubunda görmək ümidi ilə.